Saatlıda narkotik vasitələrinin əkib becərilməsi ilə məşğul olan şəxs saxlanılıb. Onun evindən xüsusi qaydada qulluq olunmuş çətənək yolları aşkar edilib. Saatlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən aparılan əməliyyat tədbirləri nəticəsində şəhər sakini Məmmədov Əhməd Hacı Məmməd oğluna məxsus həyətyanı sahədə narkotik tərkibli çətənək yolları aşkar edilib. Mən vaxtı ilə çəkən olmuşdum, fikirləşirdim ki, ola bilsin, nə vaxtsa çəkərəm. Əməlindən peşmansan yoxsa? Bəli, peşman. Niyə görə vaxtında peşman olmurdun, peşan vaxtı indi peşman olursun? Yəqin ki, bu da şeytanın işidir. Şeytan sizi əvvəldən yoldan çıxartmışdır, onu da belə çalışın. Ola bilsin ki. Şeytanlar necə oldu? Dağılışdılar. Saatlı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində Saatlı şəhər sakini Həsən bəy Zərdabi küçəsi 68 saylı evdə yaşayan Məmmədov Əhməd Hacı Məmməd oğlunun həyətyanı sayəsindən qanunsuz olaraq kultivasiya edib yetişdirdiyi, tərkibində narkotik maddələr olan çətənə bitkiləri aşkar edilərək götürülmüş Əhməd Məmmədov barəsində Cinayət Məcəlləsinin 237-ci maddəsi ilə cinayət başlanaraq istintaq aparılır.